Salam, hər vaxtınız xeyir olsun. Mas hazırda mərkəzi bir yerdə belə bir 4 otaqlı, 2 mərtəbəli həyət evi satışdadır. Evin mərtəbələr arası monolit betonludur. Fundament karkas betonludur. Görüncüsü isə belə külsülüdür. Geniş bir həyəti qalıb, 2 maşın rahatlı yerləşə biləcək bir həyəti qalıbdır. Bu evin üs görcüsüdür. Ev tam təmirli vəziyyətdədir, yaşayışa yararlı vəziyyətdədir. Evin üs görünüşünün bir daha görünüşü belə kvantik daşlarla yığılıbdır. Bu, evin yan tərəfidir. Geniş və hündür bir zirzəmsi var. Qaz, su, işıq təminidir. Kombi sistemi e, hər bir otağa çəkilib və kombi aparatı üçün də yer var. Burada yer artıq hazırdır. Qurun suları üçün e, kanalizasiya xətləri, e, trabx xətti çəkilib, kanalizasiya xətti. E, geniş bir zirzəmsi və burada da trapu çəkilibdir və su sağalcı artıq qoyulubdur və həyatında su xətti də çəkilib. Göründüyü kimi bax bir daha evin üst görmüşünü, həyatını və ev onu qeyd edim ki, qəsr yaşayış kompleksinə yaxındır. Bravo marketə, Araz marketə yaxınd düşür, məscidə yaxın bir yerdə düşür. Marşrutlara yaxınd düşür. 535 və 525 nömrəli marşrutlara da çox yaxın bir ərazidə yerləşir. Yəni mərkəzi yola yaxındır. Mərkəzi yoldan çox da uzaq məsafədə deyil. Evə daxil olana, evə daxil olduqda belə bir geniş dəhlizi qeyd etdim ki, mərtəbə arası e, monolit betondur. Bu 2-ci mərtəbəyə qalxmaq üçün peləkant və peləkanın da əl tutacaq yerləri hazır vəziyyətdə veriləcəkdir. Sağ tərəfdə dəhlizdən sağ tərəfdə belə bir geniş zəncirdir. E, otağı var, zal otağı var. Çox gözəl zövqlər divar kağızları vurulmuşdur. El çox keyfiyyətli tikilibdir. Keyfiyyətli e, təmir olunubdur. E, Kondisioner üçün e, işıq xətti artıq çəkilib. Pəncərələr göründüyü kimi şəbəkə yığılıbdır. Kombi xətti də göründüyü kimi pəncərə altında çəkilib. Genişdir. Otaqlar genişdir, işıqlıdır. Hər bir otağa geniş işığı düşür. Bura isə mətbəxi. Gecəş bir mərtəbə xalıb. E, Döşəməsi göründüyü kimi etlaftdır və istilik sistemi çəkilibdir. Pəncərənsə e, şüşpəncərəsi evin yan tərəfinə baxır. Və birinci mərtəbədə pilləkən altında belə bir qarderob yerləşir ki, müəyyən əşyalar yerləşdirmək olar və hamam otağı metro kafeledir. 1-ci mərtəbə ilə tanış olduq, indi isə 2-ci mərtəbəyə qalxaq. 2-ci mərtəbədə 3 yataq otağı, heyvanı və hamam otağı yerləşir. Burada geniş bir dəhlizi, bura bir yataq otağı. Ev görünəndəki tam təmirli vəziyyətdədir. Döşəməsi laminatdır. Qeyd etdim ki, mərtəbə arası monolit betonudur. Burda isə 2 yataq otaqlar. Yəni 3 yataq otağı ikinci mərtəbədə yerləşir. Sərlət qaydasındadır. Çıxarış mülkiyyətdir. Notarial kontorda alıq-satqıya gedəcəkdir. Burası üçüncü bir yataq otağı, ikinci mərtəbədə. Və ikinci mərtəbədə salon otağı. Mətləb olaraq, aksarlar alıcı və satçı arasında razlaşma yolu ilə qoyula bilər. Və heyvanı. Bura sey heyvandır. O buradan göründüyü kimi yaş qəsr yaşayış kompleksə görsənir.